Bugün, fevralın 14-də Azərbaycan Milli Elmlər Akademiyası Rəyasət Heyətinin iclası keçirilib. Akademiya Rəyasət Heyətinin mətbuat xidmətindən verilən məlumata görə, iclasda Akademiyanın prezidenti Akademik Ramiz Mehdiyev və Rəyasət Heyətinin digər üzvləri iştirak ediblər. İclası giriş sözü ilə açan Akademik Ramiz Mehdiyev, son günlər Akademiya və şəxsən onun özü haqqında yayılan məlumatların heç bir təsiri olmadan yaşı ilə əlaqədar Azərbaycan Milli Elmlər Akademiyasındakı postunu tərk etmək qərar verdiyini açıqlayıb. Akademiya böyük yol keçib və daim dövlətin yanında olmalıdır. Alimlərimizin fəaliyyəti də bu yöndə olmalı, bütün işlər dövlət siyasətinə uyğun qurulmalıdır, deyə o bildirib. Ölkə başçısı İlham Əliyevin Akademiya prezidentinin fəaliyyətinə hər zaman yüksək qiymət verdiyini deyən Ramiz Mehdiyev, yaxın tarixdə ölkədə ondan başqa heç kəsə Heydər Əliyev ordeninin verilmədiyini xatırladıb. Akademiya prezidenti istifa ərzəsi ilə dövlət başçısına müraciət edəcəyini bildirib. Akademik Ramiz Mehdiyev 2 il 4 ay ərzində birlikdə çalışdığı rəyasət heyəti üzvlərinə təşəkkür edib. Pandemiya səbəbindən elmimiz adına bəzi uğurlu layihələrin həyata keçirilə bilməməsindən təəssüfünü çatdırıb. Daha sonra çıxış edən rəyasət heyəti üzvləri qısa müddət ərzində Ramiz Mehdiyevin rəhbərliyi altında xeyli uğurlu işlərin görüldüyünü deməklə onun Akademiya prezidenti vəzifəsindən ayrılmasından təəssüf hissləri keçirdiklərini dilə gətiriblər.